Direktdir də. Analar heç qoyar. Nə ola bir dadına bax elə. Ay balam, yenə qatdan yemək istəyirəm. Mən qapını bağlayıram. Tortu nəyisən? Sən bunun dadına bax. Maşallah qapını. Bunu gör qaqan nə bişirir. Zəngimiz. Qo görə kimdir gələn. Ooo, Hacı dayı, xoş gəlmişsiniz, xoş gəlmişsiniz, sabahınız xeyirli, uğurlu açılsın. Sizi tanımayan var görəsən Azərbaycanda, hər kəs sizi tanıyır. Deyirəm ki, büyünləri canınız bir var, nə yaxşı ki, şənbə günüdür. Məni tezdənən çağırmışsınız, bura getmişəm ATV-yə, deyir ATV-də görürsünüz, davurun evindədir. Hə, bəs bilmirdiniz siz? Bilmirdim də, tezdənən mən maşına oturub gəlmişəm sizə, bilsəydim bura gələcəm sizə. ATV-yə gedirmiş. ATV-yə gedmişəm, yaxşı ki, bugün şənbə görürsünüz, tıxac yoxdur, yoxsa verilikin axırına gəlib çıxar. Ay, yox, hələ var vaxtımız, çoxdur. Mən bilsəydim sizə gələcəm, xoş gəldiniz. Gəlin. Təşəkkür edirəm. Gəlin, boş geldi. Bilmədim evə gələcəm. Zamanında qaynana sizi çox istəyirdi. Yemək üstünə gəlib çıxmışsınız. Gəlinə, gəlinə. Gəlin. Xoş gördük, xoş gördük. Necəsiniz, nə var, nə yox. Xoş gördük, fədər. Necəsən, əzəm? Atandı mənim, xoş gördük. Hamı bir-birinə tanış, hamı bir-birinə doğma. Atandı mənim, siz gəlin bura zəhmət. Hacı bizim acəlimizdən eləşin, zəhmət olmasın, gəlin. Siz də, Hacı mənim, gəlin mə burdan eləşin, qoy atandı mənim də burdan eləşin. Gəlin, mən sizin çaylarınızı dəyişim, eləşin, zəhmət olmasın. Bizim evimizin yaraşığısınız. Yox, nəyə, mənə rahatçılıq. Allah sizi var eləsin. Çox sağ olun, xoş gəldiniz. Siz cəhəri girəndə ilahənin ürəyi açıldı. Dostumuzdur. Allah razı olsun, çox sağ olun. Mən olmayan müddətlərdə də ailəmizə dəstək olub. Hacı həmişə Əlhəmlə əlaqə saxlayıb, Əlhəmə dəstək olub, ailəmizə dəstək olub. Çox etibarlı insandır. Çox etibarlı dost, bəli. Allah can sağ olun. Allah kömək olsun. Çox sağ olun. Sən nə oturdun? Yaxşı, əlindən yumurta bişirmək də gəlmir. Sən gəl, sən oturma. Sən asadır oxu. Heç olmaz oxucuna. Həmçə deyirəm, deyirəm mənim əlimdən oxumaqdan başqa heç nə gəlmir. Söylədi ki, mən 2 ildir ifa eləmirdim.